Allah şehitlerimizə rəhmət eləsin. Ruhları şad olsun. Amin. Torpaq nur içində yatsınlar. Allah siz balalarımızı da qorusun uşaqlar. İnşallah vətəninizə layiqli evlatlar olun. Şəhidlərin yerini doldurun. Onların əvəzinə də vətəninizə xeyir verin. Çünki onların elə bir böyük, möhtəşəm bir iş görüb öz canlarını qurban verməklə, yəni biz onların yerini necə tuta bilərik bilmirəm, amma inşallah siz onların da yerini tutun. Onların edə bilmədiklərini siz eləyin. Əziz balalarım. Aysel, sənə də təşəkkür edirəm yadıma saldığın üçün bunu. Xatırlatdığın üçün biz qabaqladıq zamanı.